günleri. Orada düşen çocuk. Məşhur fotoqraf Reza Degati Kəlbəcərdə minaya düşməkdən son anda xilas olub. Hadisə rayonun Susuzluq kəndinə gedən yolda baş verib. Bu zaman yolda Degati'nin tam yaxınlığında mina aşkarlanıb. Mina axtaranların təlimatı ilə fotojurnalist hərəkəti dayandırıb. Ərazidə təhlükəsizlik tədbirləri görülüb. Mina jurnalistlər Məhərrəm İbrahimov və Siraj Abuşovun minaya düşərək şəhid olduqları ərazinin tam yaxınlığında aşkarlanıb. Orada düşen çocuk. Bak başım. Ha?